Bizdə vaksinasiya prosesi yanvar ayının 21-dən başlanıb. Bu günə qədər 3279 nəfərə vaksin olunub. Onlardan 487 nəfər tibb işçilərdir. Artıq tibb işçilər ikinci dozanı vaksin elətdiriblər. 65 yaşdan yuxarı 1240 nəfər, 50 yaşdan 65 yaşa dək 1526 nəfər, 50 yaşa dək 513 nəfər. Əhali böyük ruh yüksəkliyi ilə vaksinasiyaya gəlir, yəni vaksin olunub gedirlər. Hələ ki 50 yaşdan 50-65 yaş arası müəllimlər vaksinə cəlb olunublar.